qədim musiqi sənətinə malik bir xalqdır. Bu xalqın belə bir qədim musiqiyə sahib olması heç də təsadüfi deyil. Xalqımız olduqca uzun tarixi inkişaf yolu keçmişdir. Belə ki, Qobustan qayalarındakı qaval daşlarından süzülüb gələn musiqimiz 20-ci əsrin əvvəllərində artıq notlarla təkmilləşir. Bundan əvvələ nəzər salsaq görərik ki, 19-cu əsrin sonlarında artıq Azərbaycanda musiqi məclisləri, musiqi dərnəkləri təşkil olunurdu və bu da bir növ musiqimizin inkişafına təkən yaratmışdı. Musiqi məclislərində muğamlarımız müzakirə olunurdu. Bir mövsüm Nəvab, Məşədi Cəmil Əmirov, Seyid Şumiski, Sadıqcan kimi görkəmli sənətkarlarımızın musiqimizin hazırki səviyyəyə gəlib çatmasında çox böyük rol oynamışlar. Və bu sənətkarlarla yanaşı, daha bəstəkarlarımızın da çox böyük rolu vardı. Hansı ki bu bəstəkarlar Üzeyir Hacıbəyli, Müslüm Maqamayev, Asif Zeynallı, Qara Qarayev, Fikrət Əmirov və s. kimi bəstəkarlarımız olmuşdur. Azərbaycan musiqisinin dünya səviyyəsində tanınmasında Şuşanın da xüsusi rolu vardı. Belə ki, o dövrlərdə Şuşanı Qafqazın konservatoriyası adlandırmışlar və Şuşada dünyaya göz açmış bəstəkarlarımızdan biri də dahi bəstəkarımız Üzeyir Hacıbəyli olmuşdur. Üzeyir Hacıbəyli Azərbaycan musiqisinin dünya səviyyəsində tanınmasında çox böyük rol oynamışdı və elə Milli Musiqi Günümüz də dahi bəstəkarın ad günü ilə bağlıdır. Maestro Niyazi onun vəfatından sonra hər il onun doğum gününü qeyd edərmiş və beləliklə 1995-ci ildə Prezidentimiz Heydər Əliyevin fərmanı əsasında 18 sentyabrı Milli Musiqi Günü kimi qeyd olunması fərmanı verilir. Üzeyir dünyası. Bu dünyanı əlbəttə Üzeyir bəy özü yaradıb. Zəngin tərcümeyi halı ilə, mürəkkəb dövrlərdən keçən ömür yolu ilə, parlaq şəxsiyyəti və çox cəhətli fəaliyyəti ilə. Üzeyir bəy bəstəkar olmaqla yanaşı, alim, publisist və ictimai xadim idi. O, 1885-ci ilin sentyabrın 18-də Ağcabəddə Əbdül Hüseyin bəy və Şirin bəyim xanım Hacıbəyovların ailəsində dünyaya göz açır. Ailənin bütün uşaqları Şuşada doğulmasına baxmayaraq təkcə Üzeyir bəy Ağcabəddə dünyaya göz açır. Və bunun da maraqlı bir tarixi vardır. Belə ki, Üzeyir bəyin atası Xoşutmanın Natavanın şəxsi mirzəsi olmaqla yanaşı onun Ağcabəddəki təsərrüfatına da başçılıq edirdi. Və belə olduğu üçün o ilin çox hissəsini Ağcabəddə keçirməli olurdu. Və Şirin xanım da yoldaşını görmək üçün Ağcabəddə gedir. Və sonra bacılarını görmək üçün isə Ağdama yola düşür. 8 bacının hərəsi ona öz evində qonaq edir. Artıq o, Şuşaya qayıtmaq istədikdə çox gec olur və dahi bəstəkarımız Ağcabəddə dünyaya göz açır. Təbiət Üzeyir bəydən heç nə sirgəməmişdi. Nadir musiqi qabiliyyəti, ritm hissi, saysız, sonsuz melodiya yazmaq bacarığı, iti zəka, möhkəm iradə, bu fitri Allah vergisi gecə və gündüz bilməyən əməksevərliklə, həyat şövqi ilə, yaradcılıq həvəsi ilə icralanan Üzeyir duhasını yetişdirir. Bir aylıkken
ailəsi Ağcabəddən Şuşaya köçür və Üzeyir ilk təhsilini Şuşada alır. Şuşanın zəngin musiqisi Üzeyir bəyin musiqi tərbiyəsinə çox böyük təsir göstərir və onun ilk müəllimi dayısı Ağlar bəy Əliverdi bəyi olmuşdu. 1899 və 1904-cü illərdə Oqoli müəlliminə seminariyasında təhsil alır. Burada ümumi fənlərdən təhsil alarkən, həmçinin o, bariton, skripka və violonçelo ifa etməyi öyrənir və qədim mahnılarımızı nota köçürür. Burada o, Müslüm Maqamayev ilə də tanış olur. 1904-cü ildə seminariyanı bitirdikdən sonra isə o, Hardrut məktəbində müəllim işləyir. Burada o, rus dili, hesab, tarix və musiqidən dərs deyir. 1905-ci ildə isə Bakıya gəlir və burada fəaliyyətinə davam edir. Yazılmışdı. 1908-ci il yanvarın 12-sində Tağıyev teatrında Leyli və Məcnun operası tamaşaya qoyulacaq. Bu, hamının marağına səbəb olmuşdu. Çünki o dövrdə opera anlayışı yox idi. Və Üzeyir Hacıbəyli bu operanı yazarkən 22 yaşında idi. Amma o, 12 yaşı olarkən Şuşada 1897-ci ildə Əbdürrəhim bəy Haqverdiyevin səhnələşdirdiyi Məcnun Leylinin məzarı üstündə tamaşasını izləmişdi. Və o gündən sonra qərar almışdı ki, o opera yazacaq. Və 1907-ci ildə Məhəmməd Füzulinin eyni adlı poema əsasında bir opera yazır. Rəstruh yar istərəm Dərdməndi firqət həm dərman idi dənər istəyir. Operanın ifaçlarını tapmaq üçün dostları ilə şəhəri gəzirlər və beləliklə onlar kişi rolunu ifaçısı Fəhlə Hüseynqulu Sarabiskini seçirlər. Qadın rolunun ifaçısını tapmaq isə çox çətin idi. O dövrlərdə qadın nəinki səhnəyə çıxar, heç teatrın qapısından içəri girə bilməzdi. Və bunun üçün də qadın rolunun ifaçısı da kişi seçilməli idi. Bir gün Üzeyir Hacıbəyli Gəncədə çayxanada olarkən çay paylayan gəncin zümzüməsini eşidir və bu onların xoşuna gəlir. Əbdürrəhim Fərəcovdan soruşurlar, ona təklif edirlər və Fərəcov da razı olur. Bu dövrdə teatrın bəzi lojalarının qarşısına pərdə çəkilmişdi və pərdənin kənarında da qıfıl asılmışdı. Bu qıfılın açarı səhnənin icarədarının cibində olurdu. İştirakçıların səhnəyə çıxmasına az qalmış icarədar açarı vermir və Üzeyir Hacıbəyli öz qızıl bol saatını kirov qoymalı olur. Lakin icarədar bu pulun da az olduğunu söyləyir və Hüseyin bəy, o da öz qızıl üzüyünü kirov qoymalı olur. Tamaşanın başlamasına son 2 saat qalmış parzalar dalaşırlar və Qurban və Şirin bəydən başqa hamı çıxıb gedir. Və belə olduğu üçün Üzeyir Hacıbəyli təsnifləri skripka üçün nota köçürməli olur. O son 2 saat ərzində bunu reallaşdırır və skripkada da özü ifa etməli olur. Belə olduğu üçün isə dirijorluğu Əbdürrəhim bəy Haqverdiyevə verir. Zal tamamilə dolmuşdu. Hətta bəziləri özləri üçün 2 bilet almışdır.
Neden Şuşa'dan, hatta Vladikavkaz'dan. Görürsen benzileri iki bilet alır tek özü için. Bes iki niye? Özü için biri, birinde papağı için. ...1910-cu ildə Üzeyir Hacıbəyli ailə həyatı qurur. Müslüm Maqamay ilə olan dostluqları artıq qohumluğa çevrilir. Üzeyir Hacıbəyli Mələkə xanımla, Müslüm Maqamay isə Badə Gülcəmal Terequlov ilə ailə həyatı qurur. Onlar 38 il ömür yaşayırlar. Məhəbbətləri çox güclü idi. Hətta Mələkə xanım rus dil müəllimi olmasına baxmayaraq, yoldaşının sənətinə yaxın olmaq üçün konservatoriyanın nəzəriyyə şöbəsinə daxil olur. Heç vaxt övladları olmur. Hətta Üzeyir Hacıbəyli belə bir sözü vardır. Mənim övladım yoxdur, əsərlərim mənim övladlarımdır və heç kimin onlara toxunmağa haqqı yoxdur. Musiqi təhsilini təkmilləşdirmək üçün Moskvaya üz tutur və o Peterburq konservatoriyasında təhsil alır. Lakin maddi cəhətdən çətinlik çəkdiyi üçün o Bakıya qayıtmalı olur. Və 1913-cü ildə isə Arşın Mağla Musiqi Komediyasını yazır. Əslində o uşaq vaxtı yaşadığı, gördüyü, canlı şahidi olduğu obrazları dahi bəstəkar olduqdan sonra öz musiqi komediyalarında əks etdirmişdi. Belə ki, o olmasın, bu olsundakı Məşədi obrazı, Arşın Mağlanda isə Əsgərin obrazı onun uşaqlıq xatirələrinin səhnələşdirilmiş versiyası idi. Onun qeyrət, cəngavərlik mövzusunda yazdığı operası isə Koroğlu operası idi. Və 1937-ci ildə yazır, 1938-ci ildə isə tamaşaya qoyur. Və onun tamaşasından sonra Stalin ona SSR-i fəxri adına layiq görür və Lenin ordeni ilə mükafatlandırır. Hətta Stalin ona Qazemir markalı avtomobillə də mükafatlandırır. Sifətləri 1937-ci ildə bəstəkarı repressiyadan qurtarsa da 1938-ci ildə yenə o ermənilərin böhtanına tutulur və o bu böhtana görə əsəbdən şəkər xəstəliyinə tutulur və erməni həkiminin səhv müalicəsi nəticəsində 1948-ci ildə vəfat edir. Mədəni səviyyəsi onun musiqi dəyərləri ilə ölçülür. Belə yüksək dəyərlər isə hər xalqa mənsub olmur. Dahi bəstəkar Üzeyir Hacıbəylinin adı ilə başlayan musiqimiz bu gün də onun adı ilə da bütün dünyada məşhurdur. Və biz fəxr edirik ki, belə bir mədəniyyət incisinə sahibik. Milli Musiqi Gününüz mübarək.